1957 ilin dekabr ayının 10-da Bərdə rayon icra hakimiyyəti aparatının ərazi idarəetmə şöbəsinin müdürü Zahir Bəylərov idarə etdiyi 200 min manat dəyərində olan 90ZG909 Land Cruiser markalı avtomobilinə Bərdə Tərtər yolunun Tərtər rayon ərazi hissəsində gecə axşam saatlarında iki avtomobili ilə toqquşmuş, nəticədə iki avtomobilinin sürücüsü Elşad Quliyev hadisə yerində vəfat etmiş və iki avtomobilində olan iki nəfər ağır yaralı isə Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılmışdır. Bildirim ki, hal-hazırda isə həmin yaralılardan biri də artıq xəstəxanada dünyasını dəyişmişdir. Zahir Bəylərov bütün vasitələrdən istifadə edərək Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayevlə əlaqəyə girib, həmin hadisənin ötbastır edilməsini ötəri, şəxsən ölkə prezidenti cənab İlham Əliyevin bilməməsini ötürü, bütün vasitələrdən istifadə edərək məlumatın yayılmasının qarşısını almışdır. Bildirim ki, İlk öncə onu bildirim ki, Zahir Bəylərovun işlədiyi vəzifənin ali xəməyəqlisi heç də 600 manatdan artıq deyil və maraqlıdır ki, 200 min manatlıq avtomobili Zahir Bəylərov hansı gəlir mənbələri hesabına əldə edib. Mən buradan ilk öncə Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin rəhbərliyinə, şəxsən cənab Kamran müəllimə müraciət edirəm ki, Zahir Bəylərovun aldığı 600 manatlıq əmək haqqı ilə 200 min manatlıq avtomobilin hansı gəlirlər hesabını əldə etdiyini, Bakıda və Bərdədə, həmçinin Tərtərdə böyük obyektlərə, evlərə sahib olduğunu araşdırsın. Bu, mənim bir vətəndaş kimi arzumdur. Bundan əlavə bildirim ki, Zahir Bəylərov hadisədən sonra dərhal hərəkətə keçib, Yalanların Bərdə rayonunda məlumat yaydırdırır ki, güya ölən adam, yəni hadisədə, hadisə yerində dünyasını dəyişən iki avtomobilin sürücüsü, nəşəxoruymuş, narkomanıymış, hətta güya ölənin yiyəsi, Elşad Quliyevin yiyələri buna bildirib ki, o kimisə qan kimisə üstündə qalacaqdı, gör bizi peşman elədi ki, nə yaxşı ki, səni, biz pis olmuşuq ki, niyə sənin üstündə qaldı bir iş? Biz səni kimi bir yaxşı adamı, yalanla, güya ölü yiyəsi buna belə deyil. Amma əslində elə deyil, rəhmətli Elşad Quliyev öz halal çörəyini qazanan insanıymış. Bakı, Bərdə, Tərtər istiqamətləri üzrə taksi fəaliyyətinə məşğuluymuş. Zahir Bəylərov haqqında qısa məlumat vermək istəyirəm. Bildirim ki, Zahir Bəylərov Bərdədə ən iyrənc adı qazanmış bir məmurdur. O, Vidadi Seyidlə əlaqəyə girərək tabeliyində olan bələdiyələri, Bərdə rayon üzrə bütün bələdiyələr və icra nümayəndələrini problemlər içində qoymuş, onları boğaza yırmış, müxtəlif adlar altında pullar yırmış, onlardan pullar tələb etmiş, pul verməyən məmurları, bələdiyə sədrlərini isə məcbur etmişdir ki, sənin işdən çıxardıb işini prokurorluğa verəcəm, səni tutsunlar. Və bu cür təhdidlər və şantaj üzərində qalan icra nümayəndələri və bələdiyələr məcburiyyət qarşısında qalıb onun istədiyi məbləğləri verməyə razı olmuşdur. Məsələn, mən onun pul toplama barəsində bir məlumatı vermək istəyirəm. Deməli, bu adam hər il yeni il və Novruz bayramları ərəfəsində güya prezident administrasiyasında məmurlara bayram səbəti gedəcək adı ilə 5 kilo maləti, 10 toyuq, 5 hündüşka, 10 yumurta, 5 kilo pendir tələb edir ki, və yadından çıxıbsa çox özür istəyirəm, əgər digərləri yadından çıxıbsa ərzaqlar, tələb edir ki, bunlar prezident administrasiyasına güya məmurlara çatacaq. Mən bilirəm ki, bu adam öz çirkin niyyətlərini həyata keçirmək ötəri prezident administrasiyasında adından istifadə etməklə məşğuldur. Çünki ölkə prezidenti cənab İlham Əliyev elə bir komandası yoxdur ki, elə bir sistemi yoxdur ki, elə bir siyasəti yoxdur ki,
hər hansısa məmurun Bərdədən gedəcək 5 kilo pendirə və yaxud da 5 kilo 5 dənə toyuğa və yaxud 5 kilo mal ətinə Zahid Qeylərovun 3 gün bundan öncə aldığı mal ətini yəni bilirsiniz ki, o deyək ki, məmura hamısı gətirib verə bilməz əti. Biri bu gün gətirir, biri sabah gətirir. Yəni iylənmiş mal ətinə ehtiyacları olsun. Sadəcə Zahid Qeylərov onların adından istifadə eləməklə özü qəssablara verir həmin heyvanları, həmin fermasına keçirdə tüyüqları, yumurtaları da dükanlara verib satdırır. Yəni, bundan əlavə Zahid Bəylərov Bərdədə çox belə böyük bir fırıldaqçı kimi, yalancı kimi tanınıbdır. Zahid Bəylərovun cinayəti məqsədli şəkildə gizləndir cənab prezidentimizdən. Mən bir vətəndaş kimi prezident administrasiyasında çalışanlardan artıq dərəcədə xahiş edirəm ki, bu adamın fəaliyyətini, hadisəsini, törətdiyi hadisəni rəhbərliyə məlumat versinlər ki, bu adam işdən çıxarılmalıdır. Çünki bu adamın günahı ucubatından və mənim bu dediklərimi Daxili İşlər Nazirinin rəsmi məlumat deyər ki, bəli, bu adam gecə saatlarında hadisə törəlibdir və nəticədə də bir nəfər hadisə yerində ölübdür. Düzdür, ikinci ölümü bəlkə də nazirlik bilmir. Və bildirim ki, xəstəxanada ikinci şəxsdə yaralış, ağır şəxsdə ölübdür. Zahid Bəylərovun qardaşı Vidadi Bəylərov, ümumiyyətcə bunlar hamısı Yemar Vəliyevin qanadı altındadırlar. Bunun qardaşı Vidadi Bəylərov Tərtər rayon icra hakimiyyəti başçısının birinci müavini işləyən zaman oğlu qudurğanlıq etmiş və nəticəsində onun qudurğanlığı nəticəsində avtomobildə digər avtomobildə olan şəxs evin tək oğlu dünyasını dəyişmişdir və mənim belə müraciətlərimdən, saatlərdə gedən yazılarımdan sonra Ölkə prezidenti Cənab İlham Əliyev bilərək həmin Vidadi Bəylərovu işdən qovmuşdur. Təəssüf olsun ki, onun arxasında olan Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev, Yelmar Vəliyev onu müdafiə edərək, mənim onu işdən çıxartdığıma görə, ora bura müraciətimə görə, işdən çıxarılmasına görə mənə qəzəblənmiş, məni qanunsuz olaraq şəllətdirərək Həbsə göndərmişlər 10 sutka və bundan sonra mən həbsdə olan bir məqamda cənab prezidentin qovdurduğu məmuru gətirib Tərtər rayon telefon qovşağına reis qoyulmuşlar. Mənim dəfələrlə etdiyim müraciətlərə baxmayaraq o işdən çıxarılmamış və nəticədə Rabitə Nazirliyinin apardığı yoxlamalar zamanı məlum olmuşdur ki, Cənab prezidentin qovdurtdurduğu və Vidadi Seyyidlərin isə geri qaytardır, tərtədə vəzifə verdiyi Vidadi Bəylərov dövlətin 45 min manat küllü miqdarda pulunu, vəsaitini məqsədli şəkildə mənimsəyərək ziyan vurmuşdur. Və bu nazirliyin apardığı yoxlamalar zamanı aşkar olunmuş və Vidadi Bəylərov işdən çıxarılmışdır. Bu indi hadisəni törədən Zahid Bəylərov isə Vidadi Bəylərovun dost olmaca qardaşıdır. Qeyd edim ki, bu qardaşlar Bərdə və Tərtərlər üçün böyük bir problem olub. Zahid Bəylərov ümumiyyətcə savadsız, heç bir danışıq etikası olmayan, insanlara yuxarıdan aşağı baxan, rayon icra hakimiyyətində oturduğu vəsiyyə öz obyekti kimi baxan və orada milyonlar qazanan, bir şəxsdir. Bu adam cənab prezidentimizin fəaliyyəti, bu adamın fəaliyyəti cənab prezidentimizin siyasətinə, apardığı işlərə, gördüyü işlərə kölgə salmaqdan başqa bir iş deyildir. Mən dövlət orqanlarından, şəxsən cənab prezidentdən, onun bir əskəri kimi, onu bir dəstəkləyən üzvü kimi, partiyasının üzvü kimi xahiş edirəm ki, o adamın işdən çıxarılsın, bu adam cinayət məsuliyyətinə cəlb olsun. Bu adama arxa dolub, bunun cinayətini gizlədən Vidadi Seyyidov haqqında ən yüksək səviyyədə cəza tədbiri görülsün. Bilirsiniz, cənab prezident, belələri 200 min manatlıq maşını alıb insanların üstünə sürür və nəticələrlə iki nəfər orada da adam ölür. Bu yeni gündə, bu əziz gündə iki ailə başsız qalıb bunun günah ucubatından. Bu adam hər yerdə deyir ki, mən Vidadi Seyyidovla danışmışam, hətta baxdı, mətbuatda da gedib, 200 min manat toplayacağım, mənim işim administrasiyada öt bastır eləyəcək.
Hətta bu qəza nəticəsində pis günə qalan yararsız vəziyyətə düşən avtomobilini 35 min manata satmış. Həmin avtomobilin üstündə olan 90 ZG 909 markalı dövlət nişanlı nişanında ayrıca 500 manata satmış və idarə müdirlərinə tapşırıq vermiş ki, üzr istəyirəm, icra nümayəndələrinə və bələdiyyələrə tapşırıq vermiş ki, mənə yardım eləməz, pul gətirməz ki, mən bu işdən qurtulum. Odur ki, xahiş edirəm, cənab prezident, bu adamın istifadəsində olan, aşkarda və gizlidə olan nömrələri nəzarətə götürülsün, bu adamın həmin nömrələrdən kimlərə necə zəng eləyib, hansı tapşırıqlar verdiyini, hansı işlər gördüyü araşdırılsın. Mən bir şəhid ailəsiyəm, mən bir məcburi köçkünəm, mən dövlətimi hər zaman dəstəkləmişəm. Bunlar bu bərdədə bir növ bir yuva yaratdı, qanunsuzluqlarla məşğuldu, insanları saymırlar. Mən bir daha Hüseyin haqqında danışmaq istəmirəm bir o qədər də, çünki mən gözləyirəm ki, cənab prezident sizin tapşırığınızdan sonra bir daha dedik sayıb 13-dən çıxardacaqdır. Yoxsa bu adamlar şəhid ailələrini saymır, məcburi köçkünləri saymır, insanlara yuxarıdan aşağı baxır. Cənab prezident Ridadi Seyfin sürdüyü 50 min manatlıq BMW də Yevlaqdaşı villasından gəlir Bərdəyə, Bərdədə də otur icra hakimiyyətində yerləri tapıb, orada obyektlər tikdirir, satır və yaxud oğlunun, qızının adına keçirir. Bu adam Bərdəlilərlə maraqlanmır, bu adam üçün Bərdə gedən insanlar önəmli deyil, çünki bu adam bahalı BMW-də, bahalı villadan gəlir, bahalı otağında oturur və geridə qayıdır. Xahiş edirəm, cənab prezident, bir Bərdədə yaşayan məcburi köçkün kimi bizim bu problemlərimizi, şikayətlərimizi araşdırın və Zahir Bəylər haqqında ən ağır cəzanın verilməsi, işdən çıxarılıb dərhal həbs olması üçün göstəriş verin və Vidadi Seyfdə bir işi sizdən gizlətdiyinə görə, bu işi sizdən, bu cinayəti sizdən yayındırmaq üçün administrasiyada deyir 200 min mark pul verəcək, Zahir Bəylərov deyir administrasiyada 200 min mark pul verəcək, xarş edirəm, araşdırır Vidadi Seyf barəsində tədbir görür. Hətta Zahir Bəylərov hər yerdə açıq şəkildə deyir ki, mən Vidadi Seyfə saat bağışlamışam, bahalı qiymətli saat bağışlamışam. Vidadi Seyfin duxu nədir ki, məni işdən çıxardı. Mən Vidadi Seyf mənə əksinə kömək edir. Xahiş edirəm, araşdırın görək, doğrudan da Zara, Zahir Bəylərov, Bərdə Ərazi İdarə Şöbəsi müdiri Zahir Bəylərov, Vidadi Seyfə qızıl saat bağışlayıbmı? Bağışlayıbsa, nə bu barədə gəlinlərlə bağlı açıqlama vermiyibdir? Xahiş edirəm, bu adam birbaşa rüşvət alır, insanları incidirlər, insanlara yuxarıdan aşağı baxırlar, mən şəhid ailəsiyəm, mən bu barədə geniş danışmaq istəmirəm, çox güman ki, mən yaşadığım acını, taliyi hər kəs bilir, bütün Azərbaycan xalqı bilir. Odur ki, sizdən artıqlayıcını xahiş edirəm ki, bu adam haqqında ən yüksək səviyyədə ölçü götürülsün. Təşəkkür edirəm.